Abşeronda az yaşlı anası tərəfindən mütəmadi şiddət gördüyü üçün evdən qaçıb. Oxaz xəbər verir ki, bununla bağlı Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmal Ağazadə sosial şəbəkədə məlumat verib. O bildirib ki, Tunar adlı az yaşlı Abşeron polis idarəsinə əməkdaşı tərəfindən birliyə gətirilib. 9 yaşı var, 4 gündür evdən qaçıb. Dediyinə görə evdən qaçmasına səbəb anası tərəfindən mütəmadi olaraq şiddət görməsidir. Bədənində yetərincə izlər də var. Çapıq kəsik izlərini Tunarın dediyinə görə anası xəsarət yetirərkən alıb. Sumqayıtda xırdalanda kirayələrdə yaşayıblar. Tunar 2 gün polis əməkdaşlarıyla həmin ərazilərə aparılıb, ancaq anası tapılmayıb. Anasının adı Aysel, atasının adı Rasimdir. Soyadı Əhmədlidir. Kəmal Ağazadə sonda qeyd edib ki, Tunarı tanıyanlardan 055 526 0888 nömrəsi ilə əlaqə saxlamaları xahiş olunur.